Fevralın 9-unda Topaz Premier Ligasında 20-ci turun mərkəzi oyunu Lənkəranda başladı. Yerli Xəzər Lənkəran klubu doğma azarkeşlər önündə Neftçini qəbul edib. Oyunun başlanmasına bir neçə saat qalmasından baxmayaraq Lənkəranlı azarkeşlər oyunun abu havasına girməyə başlayıblar. Amma bu istənilən halda xoş niyyət olmayıb. Belə ki, səhər saatlarında bəzi fanatlar Neftçi klubunun avtobusunu daş qalaq ediblər. Flagmanın avtobusuna ziyan dəyib. Və görüş başlayır. Olduqca izdihamın oyunu olacağı qabaqçıdan bilinirdi. Görüşün 82-ci dəqiqəsini hesab qonaqların xeyrinə olur. 0-2. Son 10 dəqiqədə toparlanmağı bacaran Xəzər Lənkəran 2 gol vuraraq məğlubiyyətdən yaxa qurtara bilib. Oyun gərginliyi ilə yadda qalıb. Neftçinin 2, Xəzər Lənkəran isə 1 futbolçusu qırmızı vərəq alaraq meydandan qovulur. Gol. Hesab açıldı. Bu yəqin ki, Tiago'ya hafta gol yazılacaq. Götürmə. Skarlatake vurma, olar zərbə, gol! Skarlatake! Bir əş təmrə daha başa gələ bilər komandaya. Rəşad Sadiqov, onu ötürməsi, Enforu yaxşı gördü. Tiago var burada, Enfor. Qazandı Tiago ilə bəzən. Araz Abdullayevin zərbəsi 2-0. Bu da belə dediyiniz kimi. İnanılmaz bir şey edə bildiyim. Bu var, topu qapıdan keçirmədi indi. Kralın asması. Nildo! Nəhayət! Ernest Nfor. İlk əvəzləmədir. Xeyr, bu Rəşad Sadiqovdu, amma meydandan çıxan futbolçu Tərvan Quliyevdi. Səhv etmirsə, burada qırmızı vərəqə göstərildi bu futbolçuya və bəli, Tərvan Quliyevə qırmızı vərəqə göstərildi və o futbolçu meydanı tərk etdi. Diqqətli, ehtiyatlı olmaq lazımdır. 4 dəqiqə əlavə edildi və artıq əlavə olunmuş dəqiqələr başlandı. Embilla. Xeyr, hakim burada qayda fonusunu qeydə almadı. Sakkoni. Sakkoni zərbəsi top birəyin yanından tərk etdi meydanı. Sakkoni. Cinahı dəyişdi Sakkoni. Tural Zəllova doğru ötürmə. Artıq Ağabala yaxındadır. Arxada İlyas var. Ağabala, Tural Zəllov. Top Turaldadır. Amma nəticə oyunçuları ələ keçirdi topu. Qaydəmir Quliyev. Ötürmə etmək var. Zərbə və top qapının üstündən keçdiyim bir var zərbəsindən sonra. Amma korner. Və Stamenkoviç yerə yıxıldı burada nədənsə. Gözə görünməz qüvvə ilə yəqin mübarizə aparır. Neftçinin qapısı, indi isə korner. Ötürmə Skarlatake. Golü saymır. Yok, kırmızı vərəqə, gəlin gözləyək. Gəlin gözləyək nə baş verir, hələ ki heç nə aydın deyil. Baş hakim. Hələ heç nə aydın deyil, amma Xəzər Lənkəran futbolçuları mərkəzə doğru gedir. Bəli, bəli, gol Adrian Skarlatake ardıcıl olaraq ikinci oyunda Xəzər Lənkəran üçün vacib gol vurur. Hələ də meydanda nələrin baş verdiyini tam anlamırıq. Hakim daha bir futbolçuya qırmızı vərəqə verir. Bu Bruno Bertucci-dir. Hələ ki, Neftçi mərkəzdən topu başlamayıb oyuna. Meydanda Mustafa Dənizlidir. Ağabala Ramazanovdur artıq. Bəli, daha bir qırmızı vərəqə Ağabala Ramazanova verilir. Amma Ağabala Ramazanov
bu oyunda el oynadı. Bəli, bəli, qırmızını almasaydı bəlkə də ümumiyyətlə onun aktivinə yazılacaqdı bu oyun keçirdi. Meydanın kənarda da gərginlik yaşandı. Belə ki, Xəzərlən Kənazar keçdiyi Neftçinin qapçısı Saşa Stamenko üçün zədələnib yerdə qalmasını vaxt uzatması kimi qiymətləndirərək tribunadan oturacaqlar qoparıb meydana tərəf atıblar. Polis hadisəyə müdaxilə edərək qəzəbli azarkeşləri sakitləşdirməyə başlayıb. Bu zaman polislə azarkeşlərin mübahisəsi yaşanıb. Qeyd edək ki, Xəzərlən Kənazar Neftçi qarşı durmasında yaşanan gərginliklər neçənci dəfədir ki, davam edir. Həmzə Məhəmmədli, Vizyon TV.